de bana gösterdiler üstünde olan eşyaları. Blatnokumda döyüşe giren günleri yazmıştı, çıkan günleri. Ayın 19'una can onu giydirmişti. 19'undan sonra yok idim ben. Ondan bildim ki nasıl burada olup. Rasim yaxşı oğul idi. Vatan için canından keçdi. Mən fəxr edirəm onu. Bu şəhid olub. Yoldaşım həmişə müharibə başlayanda həmişə deyərdi ki, şəhidlərimiz öldüyünü görəndə deyərdi ki, məni də aparsalar mən də gedərdim müharibəyə. Düz istəyi yerinə yetdi, amma deyərdim ki, bəs sən getsən biz darıxarıq axı. Deyirdi ki, nə olsun ki, uzağa şəhid olacam. İstəyi də yerinə yetdi, yeri cənnət olsun. Fəxr edirəm ki, belə bir qəhrəman həyat yoldaşıyam. Füzuli'den bütün döyüşlerde iştirak edilip, kahramancasında iştirak edilip. Füzuli, Cebrail, Qubadlı, Zəngilan, Su Qovuşanda, Şuşada, Şuşa döyüşlerinde helak olup daş altıda. Daşın üstünde de orada yazılıp Qarabağ Azərbaycandır. Bir təsəlli kimi Yəqiranda orta məktəb tikiblər təzə. Yeni məktəbi oğlum adına verilməsini xahiş edirəm. Üç bacından bir qardaşı idi. Evimin də axırıncı uşağı idi o. Çox cəsur uşağı idi o. Belə yaxşı, tərbiyəli, qanacaqlı belə uşaqla fəxr edirəm. Öz arzu ürəyində qaldı. Amma bütün Azərbaycanın arzusunu yerinə yetirdi.